vaxt qızdırmada da qarın çovğun içində neçə günlər aşırsız. Rəhmətli Çingiz Mustafa gəldi, müsahibə götürdü. Bu həmə çəkilişlərdir. O vaxtdan qalır. Adın nədir? Ləfxan. Ləfxan, hardansan sən? Hansı kənddənsən? Daşbulaqdan gəlmişim. Necə oldu, niyə gəldiniz? Niyə çıxdınız kənddən? Ermənilər qovdu. Qovdu? Ləfxan, əyaqla nə olub qızım? Meşədə qaçan bu. Nə oldu əyaqla? 3 gün qarın içində qaldı önce. Buzdadı, hə, əyaqla? İndi necəsən, əyaqla? Yaxşı. Ay, sol, böyük qız olasın, əyaqla. Onda mənim 9 yaşım vardı. Valideynlərim, qardaşım, bacım. Biz bir neçə günlər elə bil ki, meşədə yol tapa bilmirdik. Hər tərəfdə qar, çovğun, ölənə baxırdım, güllələnənə baxırdım. Hamısı mənim gözümün qabağındadır. Orada bir müddət gəzəndən sonra biz yol tapa bilmirdik. Elə bil çıxırdıq dağın başına, ağdamın işıqları yanırdı. Elə bil ki, atam bizə deyirdi ki, hədə, ta çatırıq, keçəcəyik ağdama, amma yol tapa bilmirdik. Mən ağlayırdım ki, mənə çörək verin. Uşaq idim də, başa düşmürdüm. Həm də aclığa dözə bilmirdim. Neçə günlər idi, susuz, çörəksiz. Ağacın burcu deyilir. Onu atam, qardaşım ağzında belə çiğnirdi. Onu verirdilər ki, bəlkə mən ağlamayam. Özü də ağlayanda da, uşaqlar ağlayanda ermənilər onların səsinə gəlirdilər. Ona görə qoymurdular ağlamağı ki, bəs erməni gələcək bizi öldürə burada. Erməninin postuna yaxınlaşanda bizə əsir tutdular. Yaxınlaşdılar da mənim qorxudan qolum qalxmırdı. Əmr verdilər ki, qollarınızı qaldırın, mənim qolum nə qədər elədimsə də qalxmadı qol. Avtomatın qundağı ilə mənim qollarımı qaldırdı. Yəni, meşədə bizlə gəzən o 70 nəfər var idi, hamı pərən-pərən düşmüşdü, yəni bizim dəstə. Gəldik ki, hamısı oradadılar, onları da əsir götürürlər. Yəni, atam gəlib bizim, mənim gözümün qabağında, o heç vaxt mənim yadımdan çıxmadı. Neçə dəfələrlə döyüklər, nə qədər işkəncələr verilir. Mənim atamın barmaqlarım, batinka ilə, elə ikisi batinkada qalmışdı barmağım. Elə zülümlər verirlər. Mənim bacılarımın, gözümün, hamısının ayağı donur, kəsilir. Mənim qardaşımın yoldaşı, hamilə bəli. Güllələndi, atam bacısı güllələndi. Yəni, hamısı faciəli şəkildir həmin.